Selam uşaqlar. Bugünkü dərsimiz qoyunçuluq, atçılıq, quşçuluq komplekslərinin planlaşdırılmasıdır. İlk öncə sizə planlarla tanış edeyim. Uşaqlar, birinci planda biz qoyunçuluq komplekslərinin təsnifatını, daha sonra heyvanların saxlama texnologiyasını, daha sonra qoyunçuluq komplekslərinin planlaşması, atçılıq komplekslərinin növləri, atların yerləşmələrinin tikilməsi üsulları və quşçuluq komplekslərini öyrənəcəyik. Ekranda siz ədəbiyyat siyahısını görürsünüz. Bu ədəbiyyat siyahısından istədiyiniz qədər istifadə edə bilərsiniz və eyni zamanda mənim sizə göndərdiyim mühazirələrdən də oxuya bilərsiniz. Uşaqlar, qoyunçuluq kompleksləri təyinatına görə, ixtisaslaşmasına görə, heyvanların saxlanmasına və eyni zamanda heyvanların sayına görə təsnifatlaşdırılır. Bu cür komplekslər cins, adi, ixtisaslaşmalarına görə isə ət istehsalına görə, yun istehsalına görə və eyni zamanda dəri istehsalına görə təsnif olunur. İxtisaslaşdırmanın aşağıdakı istiqamətləri vardır, göstərildiyi kimi. Yun, xəz, dəri, ət, ət yun və s. Qoyunçuluq komplekslərində uşaqlar qoyunçuluğun saxlanması 3 sistemdə həyata keçirilir. Birinci, otlaqla bağlı, bağlı otlaq saxlama sistemi, digəri isə bağlı sistem. Otlaq bağlı sistemdə uzun müddətli istifadə olunur, təxminən 200 gün və daha çox. Bağlı otlaq saxlama sistemləri qısa otlaq dövrünü təşkil edir. Bağlı sistemlər isə intensiv əkinçilik rayonlarında tətbiq olunur və stasional yerləşmələrdə, eyni zamanda açıq bazalarda daha çox istifadə edilir. Qoyunçuluq kompleksləri uşaqlar ölçülərinə görə də ixtisaslaşdırılır. Yun və ət yun istiqamətlərində. Bunlar təqribən 2,5, 5, 10 min baş heyvanı saxlamalılar. Eyni zamanda xəz istiqamətli komplekslərdə. Burada isə 1,2, 1,6, 4,8 min baş heyvan saxlanmaq mümkündür. Uşaqlar, ət və yun istiqamətli sürülərdə 100 baş ana qoyun, 1200 baş cavan, 300 baş qoç və 1200 baş digər qoyunlardan ibarət ola bilər. Digər kompleks sürülərində isə 300 baş ana, 700 baş cavan qoyunlar iştirak edir. Kompleks bir neçə sürüdən və hər biri ayrı bina sürüdən ibarət olur və hər biri ayrı binada yerləşdirilməlidir. Heyvanların saxlama texnologiyaları fərqlidir. Hər heyvanın müxtəlif saxlama texnologiyaları vardır. Uşaqlar, siz bu slaytda heyvanların saxlama ərazilərini görürsünüz. Qoyunçuluq komplekslərində aşağıdakı istehsalat prosesləri yerinə yetirilir. Birinci, qoyunlar burada balalayır. İkinci, qoyunlar bir yaş qrupundan digər yaş qrupuna keçirilir. Üçüncü, yemləmə zamanı, sulanma zamanı, peyin kənarlaşdırılması zamanı və çimizdirilməsi məhz bu ərazilərdə olur. Üçdə sürülü fermalarda quzular eyni zamanda ayrı yerləşmələrdə təşkil edilə bilir. Qoyunlar uşaqlar xüsusi binalarda qırxırlar. Onlar zərif və yarım zərif qoyunlar ildə bir dəfə. Kobud tüklü qoyunlar isə digərləri isə ildə 2 dəfə qırxırlar. Zərif və yarım zərif qoyunlar uşaqlar sadəcə ildə bir dəfə və yaz fəslində, digərlərini isə ildə 2 dəfə yazda və payızda qırxırlar. Siz burada uşaqlar sxem, gördüyünüz sxemini mən sizə izah edəcəm. Qoyunçuluq kompleksləri müxtəlif bina və komplekslərdən ibarət olur. Və burada deməli ana qoyunların qışda saxlanması üçün yerləşmələr, ana qoyunların yazda bir və ya iki sür şəklində saxlandığı yerləşmələr, cins qoçlar üçün yerləşmələr və s. vardır. Bu, yəni, müxtəlif, bir də eyni zamanda müxtəlif yaşlı qoyunların saxlanması üçün baytarlıq məntəqəsi, avtotərəzi və s. Siz gördüyünüz ekranda qoyunçuluğun bina və qurğularıdır. Uşaqlar, burada A yerləşmənin binasıdır. Baxın, bu yerləşmənin binasıdır. B yerləşmənin örtüyü, bina və onun örtüyü. V, G və eyni zamanda D hərfləri isə
ayrı-ayrı yerleşmenin puanlarıdır. Burada olan Y ise tikinti sahəsi, R ise qoyunları çimizdirmek için xüsusi vannalardır. Uşaqlar, qoyunçuluq kompleksinin planlaşdırılması zamanı bir sıra amillər nəzərə alınmalıdır. Və eyni zamanda iri qoyunçuluq təsərrüfatları bir neçə bir qadalardan təşkil edilir və ümumi ərazi mərkəzində tən ortada yerləşdirilir. Briqada kompleksləri tamamlanmış olmalı, dövrəli olmalı, eyni zamanda ixtisaslaşdırılmış olmalıdır. Siz bu ekranda isə siz artıq 2500-2400 baş üçün qoyunçuluq kompleksinin yerləşməsini görürsünüz. Qoyunçuluq komplekslərinin təşkili müxtəlif sxemlər üzrə müxtəlif ola bilər. Bu sadəcə 2400 baş qoyunçuluq üçün yerləşdirilmədir. Daha sonra uşaqlar, atçılıqdan danışaq. Atçılıq fermalarının planlaşdırılması özü ferma kompleksinin 3 hissədən ibarətdir. İlk öncə cins heyvanlar kompleksindən, işçi heyvanlar kompleksindən, adi heyvanlar kompleksindən. Adi komplekslər ətli, kumus ətli istiqamətlərdə olur. Adi heyvanlar kompleksi, deməli, ətlik istiqamətdə kumus və kumus ətli istiqamətdə olur. Uşaqlar, atların saxlanması özü iki sistemli olur. Bağlı sistemdə və ilxı sistemdə. İlxı sistemi özü uşaqlar iki hissədən ibarətdir. Mədəni ilxılardan. İlxı iki formaldır, mədəni ilxı formallardan və eyni zamanda yaşlaşdırılmış ilxı sistemində, yaşlaşdırılmış ilxı sistemi. Mədəni ilxı formalarında uşaqlar əsasən yaşlı və cavan atlar üçün yerləşmələr vardır, tavallar qurulur. Yaşlaşdırılmış ilxı sistemlərində isə atlar otaqlar şəklində, ilxı şəklində saxlanılır və il boyu burada qalır. Atların yerləşmələrinin tutumu əsasən erkək atlar üçün 5-10 baş, dişi atlar üçün 40-60-80 baş nəzərdə tutulur, yaşlı və cavan atlar üçün isə 80 baş qəbul edilir. Uşaqlar, bütün atçılıq komplekslərində süni mayalanma məntəqələri vardır. Bütün atçılıq komplekslərində süni mayalanma məntəqələri vardır. Biz yuxarıda dedik ki, adi heyvanlar kompleksi ətlik, kumus və kumus ətli istiqamətlərdə olur. Kumus ətlik istiqamətlərində komplekslərdə, kumus hazırlanma şöbəsilərdə təbii ki, ayrıca nəzərə alınmalıdır. Köməkçi bina və qurğulara yerləşdirilir və buradakı köməkçi bina və qurğulara avtotərəzilər, manejlər, daha sonra atları mindirmək üçün rampalar və s. yerləşdirilir. Eyni zamanda uşaqlar, dəri məmulatı emalatxanası kompleksin əsas zonasında olur. Atların yerləşmələri cərgə üsulu ilə tikilir və bu cərgələrdə müxtəlif bloklarda nəzərə alınmalıdır. Eyni zamanda atların yerləşmələrini tikən zaman, at düşərgələrini hazırlayan zaman manejlər 22 metr diametrli hasarlanmış meydançalarda 20-60 metr ölçüdə yerləşməlidir. Bir daha təkrar edirəm. 20-nin 60-a metr ölçüdə meydançalarda manejlər 22 metr məsafə ilə tikilməlidir. Atlar üçün qaçış yolunun uzunluğu təbii ki, müxtəlifdir. Yəni, bu atın sürətindən asılı olaraq dəyişir. Belə ki, əgər atlarda uzun sürəti nisbətən azsa 1000-1600 metr, sürətli atlar üçün 1600-2000, bəzən isə uşaqlar hətta 2800 metrdə götürülə bilər. Atçılıq haqqında bu qədər kifayətdir. İndi isə sizə quşçuluq haqqında müəyyən məlumat verim. Uşaqlar, quşçuluq heyvandarlıq hissəsinin son dövründə ən yaxşı inkişaf etmişdir. Daha çox tələbatla bağlıdır və insanlara quşçuluq kompleksləri həddindən artıq tələbat var və demək olar bütün ərazilərdə, iqtisadi rayonların hamısında yerləşdirilir. Quşçuluq komplekslərində uşaqlar, əsas sənaye nöqteyi nəzərdən buralara toyuqlar, qazlar, hinduşqalar, ördəklər və s. daxildir. Bu komplekslərdə cins və adi təyinatlı olur. Bu komplekslər eyni zamanda əsas məhsulu
Yumurta və ət hesab olunur. Yəni, əldə edilən məhsul yumurtadan və ətdən ibarətdir. Eyni zamanda yumurta və ətlə yanaşı həmçinin biz buradan quş tükü, quş lələyi və s. kimi istehsal materialları, tullantıları da əldə etmək olur. Quşları döşəmədə və ya qəfəsdə saxlayırlar. Xüsusən döşəmələr daha əlverişlidir. Hər bir kompleksdəki quşlar təyinatına görə aşağıdakı yerlərə bölünür. Təyinatları ekranda göstərilir. Birinci cins quşlar, anaş quşlar, cavan quşlar, sənaye təyinatlı quşlar. Bu uşaqla göstərilən bu qruplar var. Xüsusi zonalar da yerləşdirilir və onların hər birinin təyinatına görə ayrı-ayrı yerləşmələr məntəqələri olur və zonalar arasındakı məsafə 300 metr mütləq 300 metrdən az olmamalıdır. Eyni zamanda əlverişli sanitar gigiyenik şəraitə diqqət edilməlidir, zoobaytarlıq şəraitinə diqqət edilməlidir və s. Uşaqlar, toyuqlar ümumiyyətlə 5 yerə bölünür. Bunlara biz yumurtlayan toyuqlar, ətlik toyuqlar, ümumi istifadəli toyuqlar, döyüşkən toyuqlar və dekorativ toyuqlar. Yumurtlayan toyuqlar minimal tutumu təxminən 100 minə qədər toyuğu təşkil edir və 200 mindən çox yuxarı kompleksə isə fabriklər deyilir. Cücələr broiler yetişdirilən ərazilərdə təxminən 1 milyona qədər quşa rast gəlinir. Təqribən 1 milyon uşaqlar. İnkubator binası isə yumurtanın çeşidlənməsi və saxlanılmasından, yerləşməsindən, cücələrin çeşidlənməsindən və s. ibarətdir. Eyni zamanda uşaqlar başqa süni inkubasiya dövrü vardır. Ümidvaram bunu hər birimiz öz həyatımızda da görmüşük. İnkubasiya dövrü təxminən 21 gün təşkil edir. Daha sonra sizə quşçuluq kompleksinin binasının sxemidir. Uşaqlar ekranda gördüyünüz quşçuluq binasının kompleksinin sxemi. Yenə gördüyünüz kimi bu quşçuluqdur, atçılıq, qoyunçuluq və s. kimi komplekslərinin sxemi sadəcə nümunə kimi göstərilib. Şərt deyil ki, hər yerdə məhz bu formada olsun. Sadəcə nümunə kimi göstərilir. Burada gördüyünüz A-lar, yəni A, bu inkubatorlardır. İnkubator. Burada olan B-lər qızdırıcı sexlərdir. V-lər, G-lər isə anaş quşlar üçün, anaş quşlar üçündür. Burada olan D-lər quşlar üçün iki tərəfli yerdir. Hər iki tərəfdən istifadə edilir. Y-lər isə quşlar üçün olan qəfəslərdən ibarətdir. Uşaqlar, dərsimiz bu qədər. Kiminlə sualı varsa mənə yazar və mən sizə yenidən aydınlıq izahat verə bilərəm. Sağ olun.